Quliyev Elşad qədim oğlu axtarılır. Bugün evdən çıxıbdı, geri dönməyibdi. Psixoloji problemlərinin olduğu deyilir Quliyev Elşad qədim oğlu. Elşad hal-hazırda Ayr bəyə bizim televiziyamıza doğru gəlir. Qardaşım, bura gəlir. Bəli, bəli. Efirə ola bilsin ki, çatdıra bilməyəcək, amma dünən yoxa çıxan qardaşın artıq bir az sonra sənə təhvil veriləcək. Çölde kalmıştı. Danıştı. Çölde kalmıştı. Dün saat şey, 11'in yarısı çıkıp severse. Akşam olmuyor bugün. İndi görmüşüm. Bəs evvelerde hiç evden çıkıp? Evden çıkıp gelip de hemşe eve gelip. Neye göre çıkıp? Həkimə gedirdi. Qol çəkmə. Yoxlanışa göre. O da getmiyib deyəsən həkimə. Oradan da harasa anladın mı? Başka yere gidin. Səhv mi, necə mi, hara gidin? Hara gitmişsiniz? Soruşur, hara gitmişsiniz? Işte. Hala akşam sonra kalıp korkup da ona göre yakın. Həmişə daim nəzarət altında olacaq. Yani tək başına, öz başına koymayacaq, hiç harasa gidin. Eşidirsən sen de.